Davam edirik ve en yaxşı bədii film nominasiyasının qalibinin adası olacaq. Müsifimiz, Əməkdən İnci Sənət Xatimi, Mehriban xanım Ələk Bəyazadə səhnəyə dəvət olunur. En yaxşı bədii film nominasiyasının qalibi açıqlanacaq. Festivalda iştirak edildiyinə görə festivalın təşkilatçılarına, festivalın iştirakçılarına hamınıza təşəkkür edirəm və hamınıza uğurlar arzulayıram. Qaliblər, həm də iştirakçılar, hamınıza bir daha uğurlar arzulayıram. Çünki festival hər şeydən əvvəl həm də imzadır, yeni imzadır və sonra təqdim əsafadığımız imzadır. Hamınıza uğurlar. Ve nəhayət, ən yaxşı bədii film nominasiyasının qalibi açıqlanır. Ve elimizde kızıl nar var. Çok güzel de bu mükafatı büyük sevinçle veririm. Çünkü film beni iki defa bakmama kadar eledi. Salam İsa, Semet. Semet Akay, Salam İsa filminden tebrik edin. Ve hazırda biz kızıl nar mükafatını en yaşı dediğim film galip olarak teklif edilir. Çok sağ olun, teşekkür ederim filmi galip edildiğinize göre. Bu film Qacari Ramiz Rövşəni bir səhər yuxudan durub şiirindən ilham alaraq real hadisələr və yuxuların əsasında ssenarisi yazmışam və bu cür ərsəyə gəlib. Filmin yaranmasında mənə bir çox insanlar dəstək göstərib. Onlardan biri də mənim çox hörmət elədiyim, xətrini çox istədiyim və buradadır, belki de bayağı gördüm. Elçin bu soğukluğu, Elçin Mənim'e çok teşekkür ederim ben size. Elçin Mənim'in hakikaten yeni nesil Azerbaycan sinemasılarının formalaşmasında çok büyük işler görüb. Hemen bunu vurgulamadan hem şeref hissediyorum ve minnettarlık hissediyorum. Çünkü ben ne kadar ömrüm var ama tekrar diyeceğim ki insanlara sağlığında değer vermek lazımdır. Ben düşünüyorum ki Elçin Musoğlu Azerbaycan sineması için değerlerden biridir ve onun değerini bilmek lazımdır. Çok sağ olun Elçin Musoğlu. Filmde rol alan aktörlere teşekkür etmek istedim. Gülşat Baxşıyevadı, Ayşat Məmmədovdu, Gülər Nəbiyevadı, Gülər Xanım burada olmalıdır, bilmiyorum harada oturub. Gülər Xanım çok sağ olun, teşekkür ederim. Bu filmde ben üç defa sizin işlerim ve sizin ne kadar bir aktör kimi güclü potensiala sahip olduğunuzu gördüm. Teşekkür ederim. Həmçinin filmde başrolu oynayan Rafael Şahbəyliyə teşekkür ederim. Filmin bəstəkarı Vüqar Məmmədzadəyə teşekkür ederim. Çok güzel musiqi bəstələri filmi üçün. Ümumiyyətlə filmdə işləyən film operatoru Orxan Məmmədov, montajör İmamdə bütün heyətə teşekkür ederim. Necə üçün təqdimdən danışmayın. Neyə görə mən bunların hamısını qeyd edirəm? Çünki bu film mənim dekomişim olub. Biz bu filmi əsərə gətirmək üçün 3000 manat kredi götürməli olmuşdum və mənim qrup yoldaşım Murad Şükürlü həm prodüser olmuşdu. Burada da desəm Murad, çox sağ olun. Biz bu filmi o büdcəyə çəkə bilməyimiz üçün həqiqətən aktyorların fədakarlığı, və heyətin fədakarlığı lazım idi. Çünki bu büdcə filmi çəkmək və 19 saat ərzində biz bu filmi çəkdik. Düzdür, bunun üçün çox ön hazırlıq ediyyəsi olduq, çox məşqlər ediyyəsi olduq. Və sadəcə o büdcəyə, o daxta çatdırmaq üçün həqiqətən bu film, filmdə çalışan hər kəsin filmidir, tək mənim filmidir. Çünki orada olan kimsə o filmin qatqısını göstərməsəydi, bu film ərsə gələ bilməzdi. Və bugün kimdə də festivalda gələcəyimiz bilməsin. Mənə çox sağ ol deyirəm və
Peygamber'e çok sağ ol deyirəm bu festival təşkilatında. Könüllülərə çok sağ ol demək istəyirəm. Uşaqlar, siz bəlkə də burada arxa kadrda kalırsınız, arxada kalırsınız ama sizin əməyiniz burada dağılmazdır. Və arzu edərdim ki, həm bu festival bu dönümdə olsun, həm də həm Bakıda, həm regionlarda çox bu bizdə beynəlxalq film festivalları keçirilsin. Təşəkkür edirəm, jüriyə yaxına təşəkkür edirəm və çalışın ki, xoşbəxt olasınız. Bu hələ qısa metrajlı film haqqında dediklərindir. Görünündə tam metrajlı və dik film uzunlar olacaq, amma ən əsası odur ki, uğur bizim uğurumuzdur. Ürəkdən təbrik edir, yarışlarınız gəlsin. Mervan hanım, sizə də çox təşəkkür edirəm. Çox sağ olun Mervan hanım, gəldiyiniz üçün və sizə təbrik edirəm. Çox sağ olun, Mervan hanım. Evet, devam edelim. Mükafat.